Salam dostlar, bugünkü videoda sizə Amerika'daki iqtisadi çöküşle bağlı bir neçə fikir bildirmek istəyirəm və biraz da bacardığım qədər məlumat vermek istəyirəm. Hansı ki, gözlənilən bir iqtisadi çöküş idi, adı da koronavirusdur. Təbii ki, koronavirus, mən yəni, bu xəstəliyin olduğuna inanıram artıq. Yəni bir neçə günə qədər o qədər ciddi almırdım. Necə ciddi almırdım? Var təbii ki, yəni bu virusu yaymaq elə bir çətin bir şey deyil. Amma yəni ki bu təbii ki bir siyasət olduğuna inanıram. Çünki Amerika ilə Çin arasında çox böyük bir iqtisadi və siyasi problemlər var idi. Yəni yanvar ayında Trump'la Çin prezidentinin arasındakı münaqişələr, ondan əvvəlki vergi söhbətləri artıq müəyyən həddə gətirib çatdırmışdı özünü. Yəni bu mən IT sahəsində çalışsam da universiteti iqtisadiyyat bölümünü bitirmişəm. Yəni bir balaca ən azından məlumatım var, təcrübəm olmasa da. Sadəcə bu öz fikrimdir. Çinin yəni bunu çox adam elə verir, Amerikanın Çinə elədiyini düşünür. Ancaq mən belə fikirləşirəm ki, Çinin Amerikaya elədiyidir bu. Yəni Çinin zaten əhalisi çoxdur. Çində də bildiyiniz kimi demək olar ki, diktatorluq rejimdir. Yəni belə deyək də, yəni Çin hakimiyyəti üçün əhalisinin ölməsinin bir o qədər yəni onun üçün mənfisi yoxdur və Çin burada yəni bu iqtisadi çöküşdə qazanan yenə də Çindir. Çünki yəni düzdür biraz zərər oldu amma yəni bu qədər şeyin bütün dünyaya zaten hər şeyi Çin satır. Heç bir ölkə bundan sonra yəni bu iqtisadi çöküşdən sonra öz iqtisadiyyatını qaldıra bilmir. Yəni zaten gündə istifadə olunan adi maskaya kimi yəni, mən heç istifadə elədiyim bir şey deyil, amma günlük istifadə olunan maskaya kimi hər bir şey Çindən gəlir zaten. Yəni, bunun üçün yəni, Çin öz pulunu qazanır. Düzdür, insanların alışverişi biraz azalıb, amma yenə də yəni, bu mənim düşüncəmdir, yenə deyirəm, bu mənim fikrimdir. Bu oyunu məncə Çin-Amerika oynayıb, Amerika Çinə yox. Yəni, məncə də çox qəşəng oynayıb və tutub. Bunun Amerikaya təsiri nədir? Amerikaya təsiri bütün biznes sahələri diyandırılıb. Evdən işləyənlər evdən işləyir. Yəni evdən işləməyənlər də işsizdir hal-hazırda. Çox güman dövlət yardım edəcəyini deyib. Müəyyən fondlar var. Yəni ayrılıb artıq məbləğlər. Müəyyən fayllar doldurub göndərirsiniz. Yəqin ki pul göndərəcək. Nə inəyəcəksə şirkətlərə, mağazalara, restoranlara, çox yerlərə, yəni artıq bağlanması, yəni artıq bağlanıb bir çox yerlər. Mağazaların demək olar ki, produkt mağazasından başqa bütün mağazalar bağlıdır. Burada da elə mağazalar var. Arxamda gördüyünüz bu mağazalar, buralar çox, yəni Hermosovic'in ən gözəl yerlərindən biridir, amma artıq bağlanıb. Ancaq produkt mağazaları açıq hələ ki. Restoranlar bağlanıb, açıq olan fast food restoranlarıdır çoxu. Domino's kimi və ya McDonald's kimi və digər restoranlardır. Bunlar da ancaq fəaliyyətini take out kimi göstərir. Yəni restoranda yiyə bilməzsiniz, ancaq alıb çıxa bilərsiniz çölə. Küləkli oldu biraz. Kənara çəkirim. İqtisadiyyat demək olar ki, çöküb. Amma yəni bundan da pis olacağı gözlənilir. Yəni bu başlanğıc kimi bir şeydir. Bu 2 aya kimi, 2-3 aya kimi gedəcək. Bir ayda ondan sonra insanların ayağa qalxmağı, yəni bu stresdən çıxmağı olar. Mən bu yəni belə fikirləşirəm ki, bu Amerikada əgər iş qurmaq istəyənlər var idisə, yəni bir aydan sonra ən mükəmməl vaxtdır ki, Azərbaycandan və ya xaricdən gəlib Amerikada iş qurmaq. Çünki hər şeyin qiyməti düşəcək. Propertilərin, evlərin qiyməti düşəcək. Kirayələr düşəcək. Çox güman
bayağı bir dəyişiklik olacaq Amerika'da. Yəni ideal vaxtı. Amma Amerika'da yaşayanlar üçün yəni bayağı əziyyət çəkəcəklər. Yəni içimiz qarışıq təbii ki. Yəni kimin biznesi var idisə dayandırılıb. Mənim öz sahəmdə də yəni artıq zəiflik müşahidə olunur, dayanmalar müşahidə olunur. Hətta bir ara düşündüm Azərbaycana getməyi. Hələ ki qalmışam. Belə yəni dediyim kimi virustan yoluxanlar bizim Kaliforniya ştatı. Mən Kaliforniyada yaşayıram, Los Angeles şəhərində. Kaliforniya ştatı Amerikanın ən böyük ştatıdır. Daha doğrusu ən çox əhalisi olan ştatıdır. 60 milyona yaxın əhalisi olmalı səhvləmirəmsə. Və bu ştatda hələ ki o qədər yoluxma yoxdur. 1200 1100 neçə nəfər idi mən dünən baxdığımda. New York'a baxanda yani haradasa 10 dəfəyə yaxın azdı, 15 dəfəyə yaxın azdı. New York'da səhv eləmirəmsə 15 min idi və ölüm sayıları da çoxdur. New York'da baxmayaraq ki əhali o qədər deyil. Və yəni hələ ki mən olan ştatda sakitçilikdir, amma yenə də artıq bütün şəhər blok, yəni ölkə xaricində olan uçuşlar dayandırılıb. Demək olar ki Çinə yoxdur uçuş zaten. Ölkə daxili uçuşlarda nəzarət olunur, çox ciddi nəzarət olunur. İş yerləri bağlanılıb, dediyim kimi karantin rejimindədir hər şey. Çox şirkətlər evdən işləyir. Yəni, demək olar bütün şirkətlər evdən işləyir artıq. Yəni çox redki şirkətlər ofisə gedib, o da növbə shift modu ilə işləyirlər. Yəni çox ciddi rejim var. Ətraf belə olmurdu. Yəni bura okean sahilidir. Sakit okeanın yanındayım burayı elə gördüyünüz. Danışan hansı da oru tərəfə keçib göstərərəm sizə. Yəni bura belə deyildi. Yəni həmişə məşğul olan şəhər yerlərdən biridir və əhali yoxdur küçədə. Olanlar da %90-ı bəlkə də evsizlərdir. Geri qalanlar da elə belə gəzməyə çıxan 1-2 nəfər adam var. Ya yürüşə çıxanlardır. Evdə çıxılıb. Çox parklar bağlanıb. Mallar, ticaret mərkəzləri bağlanıb. Restoranlar dediyim kimi zaten bağlanıb. Dövlət qoruqlarıdır, dövlət obyektləridir, bağlıdır, işləmir. Yəni çox böyük iqtisadi durğunluq var. Həm iqtisadi, həm də stres artıq. Yəni kimin nəsə işi varsa, hal-hazırda mən Azərbaycana getmək istəyirəmsə gedə bilmirəm və ya başqa bir yerə getmək istəyirəmsə gedə bilmirəm. Çox böyük yəni çətinlikdir. Yəni çox böyük çətinlikdir həqiqətən. Belə mağazalarda özünüz görmüsünüz yəqin ki videolardan çox insanlar mağazalardan alış-veriş edirlər. Yəni çünki restoranlar bağlanıb, çox güman ki mağazaların da bağlanacağını düşünürlər və stoklarını yığırlar. Mağazada nə qədər bacardığıca konservləşdirilmiş məhsullardan və uzun müddətli xarab olmayan məhsullardan alıb yığırlar. Yəni ona görə mağazaların vitrinlərini də boş görürük. Çox insanlar görüb tualet kağızı axtaran hansı, adi salfetka axtaran hansı, maska və ya spirt alkohol axtaran hansı qırğındır. Yəni bunun üstündə dəhşət qırğındır. Mən onları da qınayıram, həqiqətən qınayıram. Çünki hamı evinə alıb 10-10 spirti yığınca bunu paylaş, yanındakı da alsın. Yanındakı da, yəni sən sağlam olub yanındakı xəstə olandan sonra yəni o xəstəlik bir yolla sənə keçəcək yəni. Heç olmasa hamı ilə paylaş ki, bu başqasına da xəstəlik keçməsin. Yəni ən azından başqalarını da düşünmək lazımdır. Mən Amerikada onu gördüm ki, yəni bu insanlar həqiqətən ancaq özlərini düşünürlər. Yəni qəti şəkildə yanındakını düşünmürlər. Ya tək Amerikada yox, ümumiyyətlə Avropada da gördüm. Bir neçə videolar var artıq. Yəni salfetka üstündə dava eləyən insanlar görürəm mən. Yəni bunlar heç yaxşı nəzərə alınan bir şeylər deyil. Sadəcə bu virusla bağlı, yəni virus təbii ki süni yayılıb çox, yəni yarasadan yayıldığına inanmağım biraz sual altındadır. Burada okean sahili, sakit okeandır. Yəni süni yayılan virusdur, mənim belə fikirləşirəm. Zaten Çin bütün dünya ilə əlaqəsi olan yerdir, oradan başlaması, yəni bütün dünyaya yayılmasını göstərir. Və ən azından özləri də deyirlər ki, təmizlik
əlinizin yuyulması, vaxtı-vaxtında yuyulması, təmizliyi. Bizim zaten bizim millət, mən belə fikirləşirəm ki, az yayılmasına səbəb elə zaten təmizliyimizin olmasıdır. Həqiqətən bizim millət çox təmizdir. Təmizliyə önəm vermək lazımdır. Yəni özünüzü qoruyun xəstəliklə bağlı, iqtisadi çöküşlə bağlı da dediyim kimi çox ehtiyatlı olmaq lazımdır. Ən azından bu müddətdə, bu hansı ki karantin müddətində və ya bundan sonra iqtisadi gərginliklə bağlı maksimum dərəcədə save eləməyə baxın. Yəni çünki bu artıq mən başa düşdüyüm iqtisadiyyatı dərk elədiyim yaşımdan bəri ilk dəfədir ki belə bir çöküş görürəm. Yəni Azərbaycandakı o qədər də böyük bir şey deyildi, amma Amerikada gördüm artıq necə bir çöküşdür. Çünki bunun bir ucu mənə də toxunub. Bunu ona görə başa düşürəm. Ona görə maksimum dərəcədə save eləməyə çalışın və xərclərə nəzarət. Zaten mən kommentariyalarda da oxuyuram. Çox insan işsizdir. Azərbaycandakı gərginliyi də başa düşürəm. Burada da eyni vəziyyətdə hal-hazırda. İnanın ki, o qədər işsizlik, yəni son 2.5 ilin ən yüksək işsizlik həddinə gəlib çatıb Amerika. Yəni buna görə bütün ölkələr də belə olacaq, çox güman. Avropada da. Avropa zaten ölənlərin sayı çox olması onlarda yaşlı insanın, İtaliyada əsasən də yaşlı insanların çox olmasıdır. 81 yaş orta ölüm yaşı, virusdan orta ölüm yaşı 81 yaş qeydə alınıb. Bu ona görədir ki, İtaliyada yaşlı nəsil çoxdur, cavan nəsil azdır, öpüşüb görüşməkləridir və bu kimi belə xırda nüanslar var ki, buna görə orada virusdan ölənlər çoxdur. Amma yəni virusu zaten bizim millət öhdəsindən gələcəyinə inanıram. Çünki təmizliyimiz var ən azından və özümüzü qoruya bilirik. Amma iqtisadi cəhətdən isə çox ehtiyatlı olmaq lazımdır. Dediyim kimi, maksimum dərəcədə əgər əlinizdə imkanınız varsa bundan faydalanmalısınız. Əgər yoxdursa ən azından save eləməlisiniz. Bu qədər. Virusla bağlı fikirlərim buydu. Özünüzə yaxşı baxın. Sağlam qalın. Evdə qalın. Gəzirsinizsə də ehtiyatlı olun yenə də. Arası toxunanda, eləyəndə. Zaten hər yerdə elə virus da yoxdur. Amma yenə də harası toxunanda, harası çıxanda yenə də ehtiyatlı olun. Özünüzü qoruyun. Çox sağ olun videonu izlədiyiniz üçün. Əgər bəyəndinizsə paylaşmağı da unutmayın, bəyənməyi də unutmayın, kanala abunə olmağı unutmayın, dəstəyinizi əsirgəməyin. Çox sağ olun.